Çok garibədir. Və biz araşdırmalarımızı aparırıq başqa bir adamdan bağlı və onunla bağlı mənə danılar verirlər ki, psixiatrik xəstəxanada yatıb və öz qardaşı ümumiyyətlə ailə qurub bir neçə dəfə nələr, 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 nələr və sən demə ümumiyyətlə nələr, nələr. Neysə, bunu artıq aha. Bir müğənninin də əmisi oluymuş. İndi biz onu da araşdırarıq. O müğənni ilə bir danışarsınız Faiq. Zəhmət olmasa. Tərana xan bir dənə Faiqə deyin. Qoy Faiq onu... Hə. Hə, elə o da meqastar olub deyəsən orada. Və Hüseynə verilən evlə bağlı söhbət gedirdi. Hər halda dünən də Hüseyn bildi və biz də bildik ki, bu mənzil artıq mümkün deyil. Yoxdur və verilməyəcək və TikTok səhifələrdə sağ olsun ki, onlar paylaşdılar, bu barədə məlumatlar da verdilər. Və Ruhiyyə, burada yenə deyirəm, mənə sizə qarşı deyilən hər hansı bir fikir bugün burada maraqlı deyil. Adam deyib ki, Fərqanə xanım eşidirmi məni? Eşidirəm, bəli, Fərqanə gözləyirəm. xanım, sırf Zümrüd xanımdan bağlı. Bax, siz söylüyorsunuz ki, Ruhiyyə bilir ki, o hardadır. Və bilirsiniz mi, bu əslində bu bir ittiham ola bilər mi siz tərəfindən? İttiham kimi səslənə bilər mi ki, məsələn, ittiham deyil. Mən demək baxın, istəyirəm ki, nəyi demək istəyirəm? Bax, söylüyorsunuz ki, Ruhiyyə və Anna bilir və onlara o ağırlıq edirdi. Bu sözün altında nə yatır? Bunu anlada bilərik mi? Aça Bunu bilərik mi? anlada bilirəm ki, biz ora gedəndə Anna'nın anasını bayıra qoymadılar, danışmağa qoymadılar. Aha. Dedilər ruhu xəstədir. Nətər oldu birdən-birə bu qadını buraxdılar çöllərə. Təbii ki, neçə vaxtdır? Mən cavab verə bilərəm. Əslində biz də gedəndə elə eləmişdilər. Bəli, bəli, çünki yəni bizim çəkiliş qrupası da gedəndə və biz getdik, pastildə yataq vəziyyətində gördük və adekvat deyil idi. Atdığı addımlar, dediyi sözlər, elədiyi hərəkətlər, yəni özündə sözündə deyil idi. Hətta müsahibə almağa da qoymadılar ki, birdən artıq söz danışar. Birdən artıq söz deyər. Yəni bu şeyləri biz də görmüşük. Bunun fövqündə bildiyiniz başqa bir şey varmı? Yəni başqa deyəcəyiniz bir şey varmı? Sabahlar mən gəldim Motivə'yə, cəza verirsiniz. Nə ilə bağlı, yəni faktlarınız nə ilə bağlıdır, görüntülərə? Annan anasını itməyə ilə bağlı faktları bilmirəm, amma Anna Ruhiyyə sıx dostdular, onların sirri birdir. Qızım, onların dostluğu səni niyə qıcıq eləyir? Məni heç qıcıq eləmir, mən bilirəm. O zaman əlindən, bir dəqiqə. İnan Ratik müəllimi orada Gözəl qızım, bir dəqiqə cəza verirsən. Amma Ratik müəllim, Kübra xanım. Canım mənim, əgər sən əlində dəlil yoxdursa, bir dəqiqə, burada 2 aydır itən anadan gedir söhbət. Bəli. İnsanın qəlbi zaten Amma yaralıdır. Amma söylədi ki, mənim anan anası ilə bağlı hər hansı bir faktım yoxdur. Sən əgər bir şeyi dəqiq bilmirsənsə, yoxdur, nə bizim vaxtımızı al, nə də bura gəl, əgər bir şey gətirməyəcəksənsə əlində, bir sübutun yoxdursa, sən bu ailənin, onsuz da dərdlidirlər, dərdinə dərd qatma. Xahiş edirəm. Ay məcim deyil, ayıb orada oturanlar çındır, gizlədənlər çındır. Mən ayıb demədim qızım. Ayıb deyilmir xanım, sözlərə qulaq asında diqqətli olun. Amma Ratik müəllimi dünə orada ittiham beləmək düzgün deyildi. Ratik müəllim nədir, düz deyil, mən də təsdiq edirəm. Aydın, təşəkkür edirəm. Şəxsi fikriniz idi, minnətdarlarımızı bildiririk sizə. Və mənə Anna, o reklama gəlmək istəyir. Orada bir görüntü vardı və sizin ögey qardaşınızla Ögey qardaşınızla münasibətiniz necədir? Yaxşı, gediş-gəlişimiz də var. Çox maraqlıdır ki, sənin ögey qardaşın da Mallışıqlı kəndində yaşayır. Bəli, bəli. Amma anan ən azı Mallışıqlı kəndində sonuncu dəfə görülübsə, 13-ü, 14-ü deyək də, 14-ü aralığında görülübsə, Bu, sənin qardaşın gilin evin yerini bilirmi? Bəli, gedib gəlir. Hətta ora mənim ata mülkümdür, yəni yaşadığım yerdir o ev mənim. Zahar müəllim. Bura sənin, deməli, ata mülkündür. Bəli, ata mülkümdür. Doğulduğum evdir ora mənim. Aha. Amma Ruslan gilə gedir. Ruslan gilə su istəyir. Su istəyir. Zahar müəllim, yəni ən çox onun içdiyi çaydır, yəni o su qəti. Sözdə yanvarın onun üçün də. Mən o mövzuya gələcəm. Yox, soyuq ayında. Suyu kim istəyər? Sizə gər, mən bir məsələ... Baxın, sizə gər, buyurun, vəkilimiz fikirlərini səsləndirsin. Əslində bu məsələ ilə bağlı biz burada araşdırma müzakirələr apardıq. Novruz bəy söylədi ki, əvvəlcədən Ruslan bəy bunların, belə deyək də, sosial şəbəkələrdə bu məsələnin işıqlandırılması ilə bağlı yardımcı olubdur.
Sonradan siz sual verəndə ki, nəyə görə bu məsələ dayandırıldı? Ruslana deyilib və bu məsələ dayandırılıbdır. Novruz bəy belə bir şey söylədi ki, deməli Ruslan bəyə deyilibdir ki, hətta qorxu ilə deyilibdir ki, bunu Ruslan bəy deyir. Ruslan bəy deyir. Bunu Ruslan bəyə də Ruslan bəyə xanımı deyir. Mən də o sözü xanım, yəni çəkiş üçün müəllim gələndə, yəni çəkiş üçün eşitdim ki, yəni hədə qorxu gəlir, bəd, axtarışıdır, yəni unacan bilmirdim. Və burada maraqlı bir məqam yaranır ki, o hədə qorxu gələn insan kimdir? Deməli, onun marağı var ki, bu insan aşkarlanmasın, tapılmasın. Mənə belə gəlir ki, hədə qorxu, ümumiyyətlə sizcə, hədə qorxu gələn insan varmı? Zahar müəllim, konkret olaraq deyim ki, yalandır. Hədə qorxu heç kəs gəlməyib. Çünki o Ruslanın evinin, biz darvaza deyirik də, darvaza ilə evlərin arasında məsafə 200 metrdən, 150 metrdən çoxdur. Ruslanın həyat yoldaşı o kəndin qızı deyil. O heç kəs tanımır, çölədə çıxmır. Və o maşın gəlib darvazada dayanıb, ayağını birini çölə qoyub, sənin iki uşağın var, uydurmadı. Və mən indisin icazənizlə bəzi məsələləri araşdıracağım. Danışacaqsınız. Olmuyor, yalandır. Deməli, maraqlıdır ki, su üçün, əgər Annanın anası Zümrüd, Ögey oğlu və ata mülkü olan, ər mülkü olan da, ora onun həm də ər mülküdür də, elə deyil. Orada... Ər mülkü olan evə getmir, həmin kənddə, Mallışıqlı kəndində və nədənsə Ruslangilin həyatına dənk gəlir, rast gəlir və burdan nədənsə su istəyir, niyə, niyə burdan su istəyir və burada da bütün ailə üzvləri nədənsə həmin günorta saatlarında Və nəzərə alsaq ki, ayın 13-də deyirlər ki, görülübdür. 3-dən sonra. 3-dən sonra. Bəli. Saat 3-dən sonra. Saat 3-dən sonra. Hüzur yerində saat, qadınlar ən azı saat bilirik ki, 1-ə qədər olurlar. Ən azı 1-də o yemək verilməsə, o qadınlar o yeməyi yeyib durmazlar da. Bunlar, yəni ən azı, gəlin nəzərə alaq ki, Zümrüdün də, Zümrüd də, Annanın anası Zümrüd də, məhz hüzur yerlərinə yemək yeməyə getdiyinə görə o yeməyi gözləməli idi. 100%. Mütləq orada oturub o yeməyi yeməli idi ki, Fatihə verilsin, dua oxunsun və Zümrüd xanım da digər xanımlarla bərabər o mağardan yeməyini yesin, çıxsın. Bu 12-1 ola bilməzdi. Yəni, bir tamamda yemək verilirsə, 2-yə qədər bu burada yeməyini yeməli idi. Ola bilsin ki. Çünki bəylər saat 2-dən sonra gəlirlər hüzur yerinə. Yox, bu qadın... Qadınlarla oturmaq. Olmur, olmur, vallahi olmur. Doğrudur. Orada xəstəsi, sağlamı, fərq eləmir. Artıq Annanın anası bilirdi ki, onlar artıq beyinlərində, yəqin ki, Rafiq bəy bunu təsdiqlər ki, onlar bilirlər ki, yeməyin vaxtı nə vaxtı, nə vaxt dua oxunur, nə vaxt onlara yemək verilir və bunlar nə vaxt yeyib qalxırlar. Belə qadınlar gələndə, belə kişilər gələndə. Ayrıca yemək verib yola salırlar. Onu ocağın yanında yedizdirib yola salırlar. Onlar qadınlarla girmirlər. Hər halda bu 12-1 arası olubdur da. Məncə elədir. Anna xanımın dediyi məsələyə bir münasibət bildirəm. Anna xanım dedi ki, mən soruşum, Anna xanım, bu sizə qərəzli münasibətim deyil, xahiş eləm, yenə bilək kimi. Ananız oğulluğu ilə axırıncı dəfə nə vaxt görüşüb? Təqribi, təqribi. Valla, hər çıxanda deyirdi ki, xala günə gedirəm. Onun dediyinə bizə önəmli deyil. Onun dediyi önəmli deyil. Onu bilmirəm. Bilmirsiniz, zar mən o oğulluğu ilə görüşüb, keçən il məhsul yığınında. Hacaq gedirdi, deyirdi, Mallışıqlıya gedirəm. Zahar mən, bilməm, indi mənim deyəcəklərimin vaxtıdır, yeridir, bilmirəm. Biraz səbirli olaq. Bəli. Bəncə biraz səbirli olaq. Mən bir də mənim də sualım vardı. Ruslan gilə ümumiyyətlə tez-tez mi gedirdi? Çünki o elə bir... Burada bir mikrofon verəm mən. Bilirsiniz nəyə görə? Çünki elə bir xəstə bir insanın bir yerə getməsi, onun vərdiş halına gəlməsi gərəkdir. Yəni, prosto birdən-birə heç getmədiyi bir yerə gedə bilməz. O vərdiş elədiyi yerə beyni onu aparacaq. Yəni, Mallışıqlı kəndində, gəlin məntiqlə danışaq da. Ən çox vərdiş elədiyi yerə gedir, gəlir. Yəni, baxın, bu adam ən son görüldüyü yer Mallışıqlı kəndidir. Ən son görüldüyü yer Mallışıqlı kəndidir. Bu kişinin həyətində və Mallışıqlı kəndində bu ailədən başqa heç kim onu gördüyünü demir. Elə şeyim olar, o kəndə girsin, heç kim onu görmür. Yox, baxın, əvvəla bu adamlar görməsələr niyə desinlər ki, biz onu görmüşük və niyə su istəyib, niyə ölmə... Necə? Ya, oxşar idi qızım. Bax, qızım, bax, Ruhiyyə, burada söhbət nədən gedir? Bu ailədən başqa kimsə bu qadına həmin günü, həmin vaxtı, həmin kənddə gördüyünü söyləmir. Yalnız ailə üzvləri deyir. Başqa adamlar gördüyünü deyirmi? Mallışıqlı kəndində. Kimsə deyirmi? Demir. Və çəkilişdə təranə kimsə dedimi ki, bu ailənin üzvlərindən başqa, kimsə dedimi ki, Ruslangilin ailəsindən başqa ki, mən görmüşəm. Deyən oldu mu? Təranə eşidirsənmi mənə?
Mən oradaydım zaman. Pərənə xanım məni eşidirmi? Deyəsən heç eşitmir. Mallı Şıxlı kəndində Ruslangilin ailəsindən başqa bu qal gələb mən gördüm, mən də gördüm, su istəyirdi, bəli, bu qapıdan çıxırdı, ora gedirdi, nəsə demək istəyirdi, amma deyə bilmirdi, elə başını alıb gedirdi, kimi bir ifadələr, və yaxud da ki, burada yıxıldı, burada durdu, hə, biz də göndüyük bu döngəni dönəndə falan, bu, nə bilim, bu tindən burulanda. Mikrofonu götürün, danışın, zəhmət olmasa, qoy səsiniz də gəlsin. Elçin. Zəhmət olmasa Tərənə xanıma mikrofon göndərin. Gəlsin özü studiyaya. Niyə gəlmir ki Tərənə xanım? Gəlin zəhmət olmasa. Gəlsin Tərənə də iştirak eləsin. Qaynar xəttimizə digər əməkdaşlarımız cavab versinlər. Çünki məsələdə Tərənə detallı şəkildə olub orada və Rafiq bəylə bərabər. Yəni bu adam gedəndə amma mənə düzünü deyin də. Yəni çox xahiş eləm, çox vacibdir. Burada Əlbəttə düzgün danışmaqlarımız. Çünki biz bir araşdırmadır da, jurnalist araşdırması edirik. Anan o kəndə neçə müddətdən bir gedirdi? Ümumiyyətlə tez-tez mi gedirdi? Elə olurdu, gündə iki dəfə gedirdi. Mallı Şıxlı kəndə? Bəli, bəli. Niyə gedirdi ora? Nə bilim, deyirdi, gedirəm o tərəfə. Zorməm, gündə iki dəfə getmək mümkün deyil. Yox, gedir, gedir, piyada gedir müəllim. Doğrudan. Gedəndir, vallahi gedir. Amma nə bilimi anlamıram, mənim anam xəstədirsə, mən necə onun hara getdiyini bilmirəm, gündə iki dəfə gedir. Heç kəs maraqlanmırmı? Gedir, gedir. Anladım, amma oradan bir xəbər tutmursunuzmu, məsələn, hara gedir? Onda o mal şıxlı kəndindən. Bu itməsi çox normal. Mən çox rica edirəm, Zaur. Bu, bax, qızı deyir ki, mənim anam gündə iki dəfə ora gedir. Mən müraciət edirəm, Mallı Şıxlı kəndinə, çox rica edirəm, xayiş edirəm. Nə olar, bizim qaynar xəttimizə zəng eləyin. İki ay qadın yoxdur, iki ay bundan qabaq. Bu ana o kəndə, gündə iki dəfə gəldiyi olubsa, ola bilməz ki, siz onu görməyəsiniz. Xayiş edirəm, bizim qaynar xəttimizə zəng eləyin, kömək eləyin bizə. Qızının düzgün dediyini biz bilək. Aydındır. Yəni, o kəndi iki dəfə gedirdi. Bəs qardaşın gilə? Qardaşın gilə getməyə bilmirəm. Yəni, evdən çıxanda hər zaman deyib ki, Mallı Şıxlıya gedib. Tərənə gedibmi qardaşın gilə? Biz deməli, Zaur bəy, Mallı Şıxlıda olanda birinci getdiyi onun oğulluğu Qacar kişinin evinə və biz ondan soruşduq ki, siz mi gördünüz? Belə düşündük ki, əgər bu qadın gedibsə, hər halda tanıdığı Qacar kişidir, onun birinci evinə getməlidir. O dedi ki, bəli, oğulluğu, öcək oğlu. O da dedi ki, mən onu çiyaydan bu yana görmürəm, mən uzun müddət onu görmürəm. Keçən il yaydan. Buradaydı da oğlan, bir dənə zəhmət olmasa geri verin, oğlanı göstərək bir dənə. Ana xanım, o deyə bilər, ana, deyə bilər. Bu artıq Ruslangilin atasının evidir. Yox, o qardaşı. Qardaşlığı burada. Kimin qardaşı? O Ruslanın qardaşıdır. Bəli, bəli. Bu isə ananın qardaşıdır. Bir dənə saxlayın zəhmət olmasa. Bu ananın qardaşıdır. Bunun adı nədir? Qacar. Qacar. Bəli, Qacar. O isə Ruslanın atasıdır. O Ruslanın atasıdır. Qacarla Ruslanın atası necə oxşuyurlar bir-birlərinə? Bəli, papaqlı kişi, o öcək oğludur. Papaqlı olan ananın qardaşıdır, böyük qardaşın hesabı olunur da bu sənə. Onu dəqiq bilmirəm, yəni bizdən böyük də olar. Hədə sizdən böyük də nazır. Yəni o deyir ki, yaydan bu yana mən görməmişəm. Yəni evdən çıxanda o adda, deyir ki, anam, malışıq deyək. Amma belə baxanda ki, əgər insan gedirsə, o vəziyyətdə olan adam Zaur bəy, mütləq tanıdığı insan yanına gedər. Niyə məhz gedib Ruslan atasından soruşub ki, məsələn, su içməli, tanıdığı ev buradır da, həmişə ora gedib. O tanıyır Qacarın evini, yayda da orada olub. Bura Qacargilin evinin ətrafıdır, yoxsa bura Ruslangilin evinin ətrafıdır? Bura Ruslangilin evinin ətrafıdır, Zaur bəy. Ruslangilin evinin, yəni ata evinin qarşısıdır. Ümumiyyətlə, bu axtarışda mən istər Çərəkə kənd, Zaur bəy, istər digər kənddə insanlarda belə qəlbə bir fəallıq görmədim. Bilirsən, niyə? Çünki görməyiblər adamı. Adam görsə, bu fəallıqda yox. Ümumiyyətlə də, yəni bu adamla bağlı, bu adam, bax gör neçə dənə versiyalar getdi, siz getdiniz körpüyə. Bəli. Həmin o körpü. Dəmir yol körpüsə, hansı ki arxın üzərindən gedir. O körpü arxın üzərindən gedir. Hətta orada siz göstərdiniz ki, bu avtomobil gecə buradan da gələ bilər, məni burada bilər, məni buradan quyuya sala da bilər. Yəni yıxılma ehtimalı da ola bilər. Və orada söylədilər ki, güya bura torpaq tökülübdür, indi güya quyalar. Bilsən, belə məqamlarda kimlərsə özünü belə məşhur da eləmək istəyirlər, belə məqamlarda məsələn istifadə edib məşhur da olmaq istəyirlər. Mən bilirəm ki, yox, mən indi onu, mən onu nəzərdə tutmuram, bu mənim fikrim deyil. Mən onu söyləmək istəyirəm ki, yəni ümumiyyətlə,
Hətta bu hadisələrdə də o gün qaçıb gələn kişi var idi, orada bir dənə inqilab kişi idi. Qaça-qaça gəldi ki, mən hər şeyi bilirəm, mən bilirsiniz nələri bilirəm, mən aləmi bu saat qatacam bir-birinə, mənim bildiklərim hər şeyi dəyişəcək. Amma sən demən sonra bəlli olur ki, inqilab kişinin özünün bir problemləri var, özünün şəxsi bir müraciəti var və bununla bağlı bu hərəkətlər eləyir. Amma Zarbə, nəzərə alsaq ki, Zümrüd xanım itib yanvar 13-ü məhz kütləvi bir yerdən itib. Yəni insanların kütləvi toplaşdığı bir yer. Bütün kənd elə bir şeydir ki, bu şəhər deyir ki, bəli, hüzür yerinə itib, ona da bütün kənd cəmatı gedir. Saat 9-dan sonra adamlar olublar, qadınlar turdu gedir. Belə bir ifadə var, unamaq da, yəni biz unamaq kimi belə bir... Unamazdın. Heç kim unamazdı ki, bu kənddə daim gəlib, hər zaman gəlib kimlərinsə yasında bir loxma çörək yeyib, oradan qırıq-quruq nələrsə götürüb evinə gedən də incimin. Mən bunu, gəlin, bilsiniz nə yetərdir, biz hər şey o qədər malalaya-malalaya üst örtülü danışmışıq ki, biz ona görə də gəlib çıxırıq pis məqamlara da, yəni düzgün olmayan məqamlara gəlib çıxırıq. Bu qadın ümumiyyətlə hüzur yerlərinə gedib, yeyib, içib, qır-qırıntı, nəsə ki, klokuna qoyublar, kimisi ürəyə ağrıyıb, rəhmi gəlib veribdir, götür, get, cibinə pul qoyan da olubdur, çörək verən də olubdur, hər nəsə. Söhbət ondan gedir ki, bu qadının o mərasimə gəlməsi və o mərasimdən itməsi, yenə deyirəm, heç ki, mənim sözümü qəribçiliyə salmasın. Yəni, kəndin kənd xudası gəlməyib ki, kəndə. Ki, kimsə onu diqqətində saxlasın ki, məsələn, aa, bu maşından düşdü, belə gəldi, belə oturdu, filan kəslərlə söhbət eləyirdi. Yəni, söhbət ondan gedir ki, bu adam daimi ki, belə sürüşə-sürüşə gəlib, sakitcə girib, bir loxma çörəyini yeyib çıxıb gedən adamdır. Bu, kiminsə diqqətində olmalıydı, kimsə fikir verməliydi, kimsə bunu diqqət yetirməliydi ki, mütləq Zümrüd gəlib bu qapıdan. Məsələn, Zümrüd elə bir adam olmayıb ki, axıb, onu mütləq diqqətdə saxlasınlar ki, diqqəti cəlb eləsinlər. Zarbə, çox üzr istəyirəm. Mən o kadrlardan bir nüans gözümə sataşdı və diqqətimi çəkdi. Nə? Kriminalistikada belə bir məsələ var. Bizim o şey üçün hazırlamışsınız onu, yalnız Zaur Rəmixanov üçün hazırlanıb. Ruslanın atası danışanda, xahiş edirəm, kadrlara diqqət eləyək. Ruslanın atası danışanda elə bil ki, dodağı, bilmirəm, quruyurmu, tez-tez dilini çıxardır, elə bil dodağını nəmləndirir. Mənim o kadrlarda o məsələ diqqətimi çəkdi. O danışığı tam Baxın, o kriminalistikada önəm daşıyan bir məsələdir. Əgər şəxsi... Burada heç bir problem yoxdur gündə. Saxlayan. O hər hansı bir məsələni gizlədirsə, o, belə deyək də, həyəcan bir ruzə verilir. Onun hansısa bir, belə deyək də, bədən dili var. Bədən dili ilə o istər-istəməz o reaksiya üzə çıxır. Mənim də diqqətimi bir hüquqşünas kimi onun kadrlardan hərəkətləri diqqətimi çəkdi və istəyirəm ki, o kadrları bir də işıqlansın. Tamamilə doğrudur, bu genistik insanın hisslərini ifadə etməsidir. Yəni siz birbaşa vəkil olduğunuza görə, hüquqşünas olduğunuza görə və bu işlərdə olduğunuza görə eyni zamanda Rafiq bəy də belə məsələlərdə hüquq mühafizə orqanlarına mütəmadi çalışdığına görə... İndi o efirlərə versələr bir baxarsınız. Dayanmadan, indi danışır dayandı. Amma dinləyən vaxtı dodaq, baxın, o verdiş də ola bilər, bayaq Günar xanım da dedi. Amma o, baxın... Şəkəri də ola bilər. Şəkəri də ola bilər, adam həyəcanlana da bilər. Yəni, bütün hər şeydən... İndi biz bəzi məsələləri... Biz bu sahədə... Amma bir-birinə nəyəsə gizlədir, informasiya... Biz elə bir ki, kimsə kiməsə tam axıra qədər informasiya vermir. Bu, qohum əqraba arasında belə. Bu, Zahar Məlim. Bəli. Ruslan niyə desin ki, mənə təhdid... Lab, mən kimisə axtarıram, düz təhdid olmuşamsa... Zəng eləm oğuna, qız Aybala, sizə görə mənə təhdid eləyir ananıza görə. Zahar Məlim, sağa sola baxmaq isə... Kömək istəmək. Kamera qarşısında, Zahar Məlim. Kamera qarşısında olanda adam... Biz bir daha söyləyim ki, bəzən görürsən ki, burada baş verən hadisələrlə bağlı, müzakirələrlə bağlı məsələni elə yerə fırladırlar, elə belə demagogiya ilə fırladıb aparırlar. Siz bilirsiniz, oradan bu söz deyil də, buradan filan kəsin də ruhuna incitdik, xəlbinə dəydik, keyfini pozduq, sən demə bu kişi nə bilim indi kimiymiş, başlayacaqlar belə müzakirələr eləməyə. Amma mənim üçün heç anlamı yoxdur bu müzakirələrin, biz burada proqramımızı eləyirik. Və bax, bu kişinin ümumiyyətlə adekvat olmayan hərəkətləri var, qəribə reaksiyaları var. Yəni, bu o demək deyil ki, bu kişi günahkardır və bu qadını öldürübdür. Bunu bəri başdan deyim ki, bunu biləsiniz və sonra gedib haralarasa belə yazıb, pozub danışmayasınız. Sadəcə olaraq burada fikir mübadiləsidir. Onu deyib ki, yəni, baba kişinin özünü aparması, qərib aparırsın. Və düşüncələrimizi deyirik. Bu sahədə işlədiyimiz üçün də biz fikirlərimizi bildirməliyik ki, şəxsən mən düşünürəm ki... Yəni, düşünürsünüz ki, özünü normal aparmır. Düşünürəm ki, o adam... Gizlədir. Bəli, gizlədir. Nəyi gizlədir? Bilir, məlumatlıdır və məlumatlı informasiyanı gizlədir. Gətirdiniz mi o çubuğu? Gətirirsiniz.
bildiyi və gizlətmək məcburiyyətində qaldığı informasiyanı gizlədir. Adətən belə bir həyəcan, məsələn, kimin üçün keçirilə bilər? İnsan, məsələn, ata, valideyn olaraq belə bir həyəcanı kimin üçün keçirə bilər kişi bu həyəcanı? İttiham oluna biləcəyi informasiyada. İttiham oluna biləcəyi, İttiham oluna biləcəyi informasiyada yoxsa özü və yaxınları, Zaur müəllim, dil 5 sinir sisteminin dildə yerləşdiyi bir orqandır. Və dil dodağı əgər yalıyırsa, bu kinestik pozulmadır. Və əgər eyni zamanda da ora-bura tez-tez baxırsa, kömək istəyir. Yəni, mən bunun açılmağını istəmirəm. Bilirəm deyə bilmirəm. Bilirəm demək istəmirəm. Təranə, bax, müsahibə alanda o kişi də elə bir xarakteri hiss eləyirdimmi ki, nəyisə bilir, amma demək istəmir. Zaur bəy, ilk müsahibəyə başlayanda mən ona deyim ki, biz bu məqsədlə gəlmişik. Rafiq isə şahid. Tamamilə doğru. Yox, elə bir şey yoxdur. Deyim, siz nə danışırsınız? Axırı mən ona dedim ki, bax, narahat olmayın. Axı, sizin doğmanız zəng eləyib. Yəni, bilirik, dəqiq bilirik. Bizə açıq deyəndə qızı zəng eləmişdi. Burada gizlətməli bir şey yoxdur. Və dedi, xahiş elə, mənim adımı verməyin. Amma biz məcbur olduq. Çünki o boynuna almır. Deyir, elə bir şey olmayıb. Bizi, axı, bu kəndə sizə görə gəldi. Biz qızının bizə zəng etdiyini deməyənə qədər, qızı tərəfindən bu informasiyanın verildiyini deməyənə qədər. Və israr etməyənə qədər. Yəni o demirdi ki, mən belə bir şey görmüşəm. Yox, başında bir mənalı inkar edirdi ki, xəbərim yoxdur. Bax, baxın, baxın. Bir də Zaur müəllim, fikir verirsinizsə, gözü diqqətlə müsahibə alan şəxsdə deyil. Göz yayınır. Göz yayınır. Ya yalan danışır, ya üzr istəyirəm sözümə, ya da ki, nəyisə gizlədir. Bu kriminalistikada bədən dili deyilən bir məsələ var. Yəni, hər bir cinayət bu formada aşkar olur. Bəlkə kişi şəkər var, yəni bizə düşünürüz. Yox, Zaur müəllim. Ola bilər, Zaur müəllim, o da ola bilər. Amma biz... Zaur müəllim, biz peş... Sən niyə 2 aydan bir çıxardırsan ki, informasiyaları Ruhiyyə? Yəni, dediyin informasiyaları vaxtında de ginə. Mikrofon. Evin sənədləri ilə bağlı problem var. Çıxacaq ev bu məsələ. Mən bilirəm ki, bunun altından nəsə çıxacaq. Çıxacaq təbii ki. Onu da siz tapacaqsınız. Bir fikirə deyə bilərəm. Deməli, mən nəyə fikir verdim? Mətləb kişi yadıma düşdü, Ruslan atasına da mətləb kişi de. Deməli, onda oğlunu gəlb təhdid eləyiblər. İstərsəməz atadır, anadır, narahat olmalıdır. Biz orada mətləb kişi həyat yoldaşını gördük. Naməlum şəxslər. Naməlum şəxslər, yəni bir ağ maşında... Təhdid eləyiblər, yoxsa təhqir eləyiblər? Təhdid eləyiblər, qorxuzublar. Bəli. Təhdid eləyiblər ki, annanın anasını axtarma. Axtarma gedişinə məşğul və bunu bayaq mən dediyim məsələ Zaur müəllim. Hansı ki mən o nüansa məqama toxundum və onunla bağlı mən istədim araşdırma aparaq ki, o təhdid edən şəxs kimdir? Ümumiyyətlə bunu Ruslan bəyə soruşmaq olar. Bir də adam özü görməyib, xanımı güyə görür. Bir də nəyə deyəcəydim Zaur bəy? Ən azından məlumat almalıyıq da kimdir? Onların ailəsində mən zərrə qədər oğlunun təhdid olunmasına, belə qorxudulmasına qarşı mən heç bir həyəcan hiss eləmədim. Məsələn, gəldi mətləb kişinin həyat yoldaşı gülə-gülə, bizi xoş qarşıladı, sağ olsun. Gülə-gülə danışır, rahat. Amma kim olsaydı, məsələn, çox rahat bir şəkildə oğlu getdi, paltarını dəyişdi. Yəni ki, mən də gedirəm belə gəldi. Amma mən bir həyəcan hiss eləmədim ki, axı mənim oğlumu təhdid edirlər. Bəlkə evinin yanında onu yenə gözləyirlər. Canlı da hamı baxaraq çəkiliş gedir. Mən o qorxunu ailədə hiss eləmədim. Mənə qəribə gəldi. Ki bu atadır, ana istəsəməz narahat olmalıdır. Oğlu da bir dəfə qorxuzublar. Necə o bu ağ maşın gəlib, özə baxalı bir maşın olur. Zaur müəllim, mən jurnalist araşdırmasında... Bu evlə bağlı nə məsələdir? Jurnalist araşdırması ilə bağlı olanda, yəni mən ananın atasını tanımırdım, anasını düzdür, özünü, qardaşını belə ailəsini tanırdım. Mən deyim, ana, ananın olan sənədlərini atamsın, görək atan kim olub, necə müraciət edir. Anna mənə bir sənət atdı, məhkəmə sənəti idi. Həmin ata evinin mülkü ana verir məhkəməyə, sadəcə yarımçıq qalır. Amma çoxdan olan bir hadisədir. Yəni, o ata mülkündən bunun anasına yarı bölünən evlər qalmalı idi. Və hal-hazırda o kağız... Gördünüz mü informasiyalar çıxır? O kağız hal-hazırda yarımçıq qalıb. Yəni, ana məhkəməni tam axıra bitirməyibdir. Amma ata evindən ananın anasına həqiqətən ev düşürmüş. Yəni, axıra kimi getsiydi. Sadəcə Anna orada ifadə verdi ki, Ruhiyyə xanım, mamanın imkanı olmadı, gediş-gəlişi olmadı. Ona görə o işdən yarım çıxdı. Bu ev necə bir evdir, maraqlıdır. Bu evdən başqa torpaq sahəsi çoxdur. Əgər səhv eləmirəmsə, ana, ata evin bu idi. Bu mallı Şıxladadır, ata evin. Ata evi həmin kənddədir. Və ana həmin günü olur orada. Anan bunu bir yerə qədər eləmişdi. Bir yerdən sonra dayanmışdı. Siz sual verdiniz.
Siz bir sual verdiniz. Yeri gelmişken ben bildirmek istedim. Dünən məni ittiham edirdiler. Dünən məni dövməyə çalışırdılar. Ruhiye Hanım mənə deyirdi ki, siz doğru danışmırsınız. Görürsünüz ne kadar infar. İndi mən bugün sizin icazənizlə danışacağım bir çox şeylərdə isə həqiqət çıxacaq ortaya. Siz dünən Rafiq Bey'e az qala top ateşine tutmağa gelmişsiniz ki, ay Rafiq Bey'im, görürsən indi mülk, dünənləri 13'ü, bir dakika kızım, dünənləri kameranı dediniz, bugün de mülkü məsələni dediniz. Neyiniz var, tökün ne işinizde? Bilirsiniz o mülkü məsələni niyə gətirdim? Rüyaxam, doğru deyirsiniz. Siz dediniz ki, oğlunun evine, axırıncı defa o ögey oğlunun evine ne vaxt gedib? Mən düşünürüm ki, məhkəmədən sonra ola bilər, küsülü de ola bilərlər. Ya vaxtı aralarında, indi onu olar bilərlər. Mən tam versiyaya vermiyorum. Bu məhkəmə ne zaman olubdu, təxminən? Bu Zahir mən məsələni deyim, əgər ata rəhmətə gedibdirsə, onda varisi övladları olur. Yəni burada əmlak bölgüsündən söhbət gedə bilməz. Ana sağdırsa, ha, əmlak bölgüsü ola bilər. Ana sağ deyilsə, ama əmlak bölgüsü ola bilər. Mənə maraqlı olan bilirsiniz nədir? Çox gəlməsi, mən şokdayam. Biz burada həmişə danışırdıq ki, yaşlı bir qadın kimin nə ilə lazımdır? Xəstə yaşlı bir qadın. Var, burada bir şey var. Pensiya kartıdır, bunlardadır. Heç torpaq, ev söhbəti yox idi ortada. Bəs bunların İki aydır yox deyil, iki aydır bilsən. Zahur da deyir ki, nə var deyil. Nikah pozulmursa, doktorumuz gedənə qədər, bu məsələlər açılana qədər. Yox, mənim indi bax sual verir. O sualın cavabını mən vermək istədim ki, sualın cavabını qızım, sən bunları bir-bir de də. Yox, bilirsiniz, axı mövzu o barədə açılmamışdı ki. Mən elə gəlir ki, müstəntiq də deməli idi ki, bir torpaq işi varmı? Bu adamı kim nəsə? Yox, biz bilə bilmərik ki, müstəntiq onu deyib ya deməyibdir. Burada deyilmir. Kübra xanım, burada cinayət başlanılmayıbdı. Burada əməliyyat qrupu yaradılır. Əməliyyat qrupu yaradılır və əməliyyat axtarış olur. Cinayət işinin başlanması haqqında qərar olduqdan sonra cinayət işi başlanmayıbdır. Cinayət işi başlanmayıbdır. Əməliyyat axtarış, əməliyyat axtarış qrupu yaradılır. Əməliyyat o halda cinayət işi başlanılır ki, hər hansı bir fakt olsun. Adamın nə meydi aşkarlanmayıbdır və yaxud da hər hansı bir hadisə törənməyibdir. Bu dəqiqə onunla bağlı cinayət işi başlana bilməz. Amma ərizə daxil olduqdan sonra əməliyyat axtarış qrupu yaradılır və bu qrup, əməliyyat axtarış qrupu lazım olsa fövqəladə hallar da buna cəlb olunur. Onlarla bərabər itən şəxsin sağlam və yaxud da belə deyək də həyatda olub olmaması ilə bağlı hər hansı bir cəsəd varsa onunla bağlı axtarış gedə bilər. Hansı sənədlər? Cinayət işi ola bilməz. Məhkəmə sənədləri. Nə olur? Təsadüfi hadisə yoxdur. Sizi üzr istəyirəm. Bir saniyə çox üzr istəyirəm. Rafiq bəyin sualını versin. Baxın, sizin o məsələ ilə bağlı, Ruhiyyə xanım deyən məsələ ilə bağlı mübahisə var idi mi? Yox, heç bir mehriban. Bəs o sənədlər səndə niyə qalır? Niyə gəzdirirsən qoltuğunda? Onu evə qoymadım ki, ev tək qalırdı. Birdən dedim, qardaşım yatda gələr eləyir. Bəs yani nədən, özüm... əgər mübahisə yox idi, niyə o sənədi gizlədi? Evə qoya bilmirəm. Onu demədim, onu demədim. Ananızın müraciəti ilə bağlı. Qardaşınız tərəfindən mübahisələr var idi mi? Razı idi, deyirdi gəl. Hə, özümüz bir dedi, mamam gücü çatmadı tələb eləməyə. Yox, anam, qardaşınız, ögey qardaşınız razı idi mi ki? Ananızın adını unutdum. Zümrüd xanım, gəl böləy, razıyam. Razı olmayıb ki, yəqin ki, verilmədi də bizə. Mübahisəli bir məsələdir. Mənə o evi icra hakimiyyəti dedi. O sənədi səndən istəyən var mı? Nəyinsə müqabilində və yaxud da nəyəsə görə? Heç kim. Məsələn, deyək ki, yox, bax, xahiş eləyirəm. Elə eləyin ki, sonra sabah gəlib burada deməyəsiniz ki, iki aydan sonra. Bilirsiniz, belə bir şey də vardı. Mənə vaxt verilmədi və mənə imkan verilmədi ki, mən bunu deyəm. Bax, Ruhiyyə indi bunu deyir bizə ki, bu sənət məsələsi var. Bu sənəti də sən qoltuğunda gəzdirirsən bəhbəhlə. Bu sənədin heç bir anlamı yoxsa niyə onun qoltuğunda gəzdirirsən? Evin sənədlərini özüm evə qoymam. Özümün ev sənədlərim. Burada da sənəd səndə? Ev Ruhiyyə xanım gildə evə qoymuşam. Amma sizin öz evinizin də mi sənədi sizdədir bu dəqiqə? Hamısı məndədir, bəli, bəli. Sənədləri baxışın gətirmişdir. Onu da niyə qoyub gəlmirəm? Gördüm ki, burada məhkəmə kağızları var və iş yarımçıq qalıb. Sənədləri gətirsin. Yox, mənə maraqlıdır. O kişinin üzərində mən çox qalmaq kimi bir düşüncəm yoxdur. Amma mənə məhz sonuncu dəfə bu ailənin gördüyü ehtimalı, yəni ən son görən ailə bunlardır. Ən son bunlar görüblər o adamı.